ABŞ Prezidenti Donald Trump ölkənin Səhiyyə və Sosial Xidmət Naziri Thomas Price'ı istefaya göndərib. Bu barədə Ağ Ev rəsmi məlumat yayıb. Bildirilib ki, nazir Thomas Price istefa ərizəsi yazıb və prezident onu qəbul edib. Nazirin səlahiyyətlərini onun mavini Don Wright icra edəcək. Sabiq nazir barəsində büdcə vəsaitləri hesabına özəl charter aviareyslərindən istifadə etmək barədə araşdırma aparılır. Price israfçılığa yol verdiyini etiraf edib və xərclənən pulları geri qaytaracağına söz verib. Qeyd edək ki, xidməti uçuşlar üçün charter reyslərinə $300,000 xərclənib. Anar Kəlbiyev, Bəxtiyar Məmmədov, Azvision TV.